xəzinəsi. Zalim padşahın zahirlə dostanı. Rəiyyət incidən bir zalim padşah vardı. Zülüm etməkdə həccacı o geridə qoyardı. Nə hadisə versə baş məmləkətdə hər gecə səhər bildirilərdi padşaha bir nəticə. Ayın üstün isimdən xəbərdar bir sir açan. Səhər sağı padşahın yanına oldu rəvan. Aydan gecə oyunu öyrənmişdi bu adam. Casusluqda səhərdən almışdı qüvvət ilham. Padşah söylədi ki, Qulan qoca xəlvəti, deyir qan əsən sahın, hədsizdir əziyyəti. Sah onun bu sözündən qəzəblənib, dedi ki, bu saat o kişini mən ödərəm tən iki. Nət saldırıb o dərhal, torpaq tutdurdu yerə. Deyir də bu divanədən qaçardı birdən birə. Bir gəncə hükmücündü o qocanın yanına. Patsa sənə kinlidir, deyə söz açdı ona. O səni çağırmamış, tez dayanma, deyir. Gel, bu əsir yoluna sal, bu isə bir əncam et. Qoca destanız alıb boynuna saldı kəfən, sahın yanına gedib sözə başladı birdən. Qocanı görüb sahın, çatıldı qaşqabağı, gözündən yarpaq kimi titrədi alayağı, dedi. Üşünmüşəm ki, qoca, sən açınca deyil, adlandırırsan məni zülüm istəyən qatil. Süleyman cəlalımı sən görüb bilə-bilə, mənə zalimat verib. Nə üçün salırsan dilə? Qoca ona dedi ki, inan yatmamışsan mən. Daha kəskin demişəm sənin dediklərindən. Sənin etdiklərindən qan ağlar qoca cavan. İradəndən incikdir səhərkən bütün hər yan. Sənin gördüyün sivəybini sayarkən, yaxşına, yamanına ancaq güzgü tutdum mən. Güzgü sənin naxsını düz göstərirsə ancaq, özünü qır, güzgünü yaxşı deyildir qırmaq. Mənə yaxşı diqqət et, məndə zövdəliyyət. Əgər belə deyilsə, buyur məni dara çək. Bu qoca doğruluğu etdiyi üçün də, patça ona acıdı ürək yumşalaraq. Qocanın doğruluğu sağın xoşuna getdi, özünə əyri görüb ixtiyarı əhv etdi, dedi. Çıxarın onun kəfənini boynundan, ətirli xələf verin, o sevinsin, deyilsin. Əl çəkib zalimlərdən o bir adilsa oldu, rəiyyətini sevib dərdindən agah oldu. Bu bir həqiqətdir ki, doğrulu geçsə hər kəs, öz doğru işlərindən dünyada ziyan görməz. Bunu hamı bilir ki, doğru sözdür olsa da, haqq acı olduğundan acı olacaq o da. Sən sözə doğruluğa əməl eləsən əlbət, verən hər bir sözlə o böyük tanrın sürət. Nizaminin təbii də, ürəyə də doğrudur. Onun bütün işləri doğruluqla doğrudur.